Fezoli'nin dört kendi. Müdafiənin körpüsü ve rastı, Zəngilan şəhəri ve etraf rastları. Şuşa şəhəri işğaldan azad edildi. Hazırsınız? Yeni günə oyanmağa. Yeni gündə təbiəti qarşılamağa. Həyatın mənbəyinə inməyə. Ruhunuzu dinləndirməyə. Birlik olmağa. Bir olmağa. Hazırsınız? Bugün gururla deyə bilərik ki, biz qovuşmuşuq. Doğma torpağımızda fəxrlə addımlayır, doğma torpağımıza yenidən can veririk. Vətənimizin sərhədlərini tam qoruyuruq. Tariximizə zəfər dolu günlər yazırıq. Zəfərimiz mübarək. Ümanlar başında dastana döndü, dastana döndü.